Naxçıvanda kiber cinayətlə məşğul olan şəxslər saxlanılıb. Onlar müxtəlif yollarla vətəndaşları aldadaraq küllü miqdarda vəsaiti məlmisiyiblər. Belə ki, Babək rayon sakinləri Mircoşqun Seyidov və Hükmət Edilxanov ona yaxın universitet tələbəsini aldadaraq onların hər birinin adına bir mobil nömrə və 5 bank kartı rəsmiləşdiriblər. Sonra Bakı şəhərinə göndərilən bu kartlar vasitəsilə internet şəbəkələrində kiber cinayətlər törədilib. Həmin kartlardan dövrüə 621.000 olub. Naxçıvan şəhər sakini Səfərov İlqar dələduzluq və görə saxlanılıb. Bu sosial şəbəkədə hesab açaraq xəstə uşağına pul yığmaq adı ilə insanları aldadaraq 22 min manat mənimsəməkdə ittiham olunur. Polis əməkdaşlarının keçirdiyi digər bir əməliyyat nəticəsində isə Şəru rayon sakini Səyyub Zeynalovdan Kalaşnikov markalı 1 ədəd avtomat müsadirə olunub çəsimiş digər əməliyyatın ki tədbirlər zamanı Naxtəvan şəhər sakini Səfərov İlqar İslam oğlu onun Instagram sosial şəbəkəsində Xəstə uşağa yardım adı ilə səhifə saxta səhifə açaraq insanlardan ə, müəyyən miqdarda pul vəsaitləri yığdığını məyin edilmişdir. Səfərov İlqar İslam oğlu həmin səhifəyə öz kart məlumatlarını daxil etmiş və 2023-cü il iyul ayından bu günə dəyək 22 min manatdan artıq vəsait toplamış və həmin vəsaiti öz ehtiyacları üçün sərf etmişdir. Şəhər rayon sakininin 1960-cı il təvəllüdü Zeynalov Səyib Əziz oğlu onu əldə edərək cizlət bir ədəd avtomat Kalashnikov markalı avtomat tərəfimizdən açırıldıq götürülmüşdür. Faktla bağlı müvafiq tədbirlər davam etdirilir.